Paşinyanın həyat yoldaşı Azərbaycanı işləməkdə ittiham olunur. Erməni mətbuatı Ermənistanın baş naziri Nikol Paşinyanın arvadı Anna Akopyanın dediyi sözlərə görə günlər də istirikadadır. Xəbər verdiyimiz kimi Akopyan ölen əskerlərdən birinin il dönümü mərasimində iştirak edib və orada 44 günlü müharibə zamanı erməni tərəfinin 11 min əskərinin fərari olduğunu bəyan edib. Bu rəqəmin ilk dəfə və belə səviyyədə açıqlanmasa da təbii ki, Ermənlilərə hiddətləndirib də təsvir eləyincə iki dəfə belə bir rəqəm açıqlayırsınız, onda gəlib ölen bir əskərin, belə desək, e, dəfnində yoxud yas mərasimində açıqlayırsınız. İndi Erməni nəşri Xıraparaq Ermənistan hakimiyyətinə ultimatum göndərib və bir sıra tələblər irəli sürüb. Jurnalistlər bütün siyahının adları ilə açıqlanmasını Hamısının məsuliyyətə cəlb edilməsini, qaçaqların sayının sayma mexanizmini izah etməyə tələb ediblər. Məşhur sonda hətta Okopyanın Erməni ordusunu gözdən saldığını, Azərbaycanı işlətdiyini və xarici agent olduğunu da açıqlayıb bax belə. Yəni Qaraqarağın tələbi ondan ibarətdir. Ki, deyir, Okopyan yer 11.000 rəqəmini açıqlayırsa, qardaş bu rəqəmin nəyə əsaslandığını, hansı mexanizmlə sayıldığını və hesablandığını da açıqlasın əliyə bilirsə adları daha çoxlasın. Əgər say varsa, böyük ehtimalla adlar da olmalıdır deyə bir yanaşma irəli sürülür. Əks təqdirdə də təbii ki dövlətə və orduya xəyanətli ittiham edirlər.